Tbilisi'de stansiya meydanının ərazisində Pirosmani küçəsi 33 ünvanında olan yanacaq doldurma məntəqəsində partlayış baş verib. Hadisə nəticəsində 5 vətəndaş xəsarət alıb. Marneoli televiziyasının xəbərlər xidməti bu istiqamətlə Marneoli'de mövcud vəziyyəti araşdırmağa çalışdı. Yanacaq doldurma məntəqələrinin tikintisinə qanuna müvafiq icazə verilib ya yox və təhlükəsizlik ölçüləri qorunub ya yox. Marneoli'nin mərkəzində və yola yaxın 4 yanacaq doldurma məntəqəsi fəaliyyət göstərir. Biz Marneoli'də bu istiqamətlə mövcud vəziyyəti araşdırmağa çalışdıq. Marneoli şəhərinin mərkəzində, meydanda 4 yanacaq doldurma məntəqəsi fəaliyyət göstərir. Sözü gedən məsələni araşdırarkən bizi maraqlandıran suallara cavab tapmaq üçün yerli özündar etmə İqtisadiyyat Nazirliyinə. İqtisadiyyat Nazirliyi isə bizi bələdiyyəyə yönləndirdi. Təhlükəsizliyə İqtisadiyyat və Davamlı İnkişaf Nazirliyinin nəzarətçi agentliyi nəzarət edir. Biz bu suala cevap verə bilmərik, çünki bu yanacaq doldurma məsələsi bizim səlahiyyətlərimizə daxil deyil. Yerli özündar etməyə müraciət edə bilərsiniz. Nəzərinizə çatdırım ki, Marneoli bələdiyyəsinin ərazisində fəaliyyət göstərən yanacaq doldurma məntəqələri 2007-ci ilədək tikilib. Marneoli bələdiyyəsinin meriyasının nəzarətçi xidməti 2007-ci ilin 1 yanvar tarixindən sonra tikilən obyektlərə nəzarət edir. Bundan irəli gələrək biz dəqiq deyə bilmərik, 2007-ci ilədək tikilən bu obyektlərin təhlükəsizlik normaları nə dərəcədə qorunur. Bundan başqa əlavə edim ki, qeyd olunan ünvanda beynəlxalq avtomobil yolunda yerli özündar etmə hər hansı bir infrastruktura və təmir həyata keçirməyə səlahiyyətli deyil. Marneoli'də meydan ərazisində yol nişanları ilə əlaqəli Gürcüstanın Avtomobil Yolları Departamenti zənglərimizə cavab vermədi. Sözü gedən məsələnin kimin və ya hansı qurumun səlahiyyətində olduğu müəyyənləşinədək əhali təhlükə ilə qarşı-qarşıyadır. Səkidən birbaşa Visol, Lukoil və Sokar yanacaq doldurma məntəqəsinə daxil oluruq. Piyadalar üçün nəzərdə tutulmuş bu yol burada bitir. Əgər siz getməyə davam etmək istəsəniz, o zaman siz birbaşa Sokar yanacaq doldurma məntəqəsinin ərazisinə daxil olacaqsınız. Çünki burada Sokar yanacaq doldurma məntəqəsi yerləşir. Qanuna əsasən yanacaq doldurma məntəqəsi ilə digər obyektlərin arasındakı məsafə kateqoriyalara görə minimum 3-5 metr olmalıdır. Eləcə də yanacaq doldurma məntəqəsinin ərazisinin qadağan olunmuş yerlərində nəqliyyatın gediş-gəlişinin qadağan edildiyi və başqa müvafiq nişanlar qoyulmalıdır. Yanacaq doldurma məntəqələrində təhlükəsizlik qaydalarına qoyulan normalar pozulduğu təqdirdə müvafiq cərimə sanksiyaları mövcuddur. Lakin mövcud cərimələrin miqdarı çox vaxtlarda aşağı məbləği təşkil edir. Kim hansı səbəbə görə bu obyektlərin əhalinin çox olduğu ərazilərdə tikilməsinə razılıq verib, bu hələ ki məlum deyil. Əhali isə ciddi təhlükə altındadır. Marneoli'də fəaliyyət göstərən bu obyektlərin rəhbərlikləri isə şərh bildirməkdən imtina edirlər.